экипажами кораблей, командиры кораблей, которые, без сомнения, Azərbaycan Hərbi Dəniz Qüvvələrinin qərargahında Bakıda keçirilən Dəniz Kuboku 2017 beynəlxalq yarışları ilə bağlı mətbuat konferansı təşkil olunub. Yarışların baş hakimi 1-ci dərəcəli kapitan Şahin Məmmədov deyib ki, beynəlxalq ordu oyunları 2017 yarışları çərçivəsində avqustun 1-dən 11-ədək Bakıda keçiriləcək Dəniz Kuboku 2017 yarışlarında Azərbaycan, Rusiya, İran və Qazaxıstan Hərbi Dəniz Qüvvələrinin gəmi heyətləri müşahidə Dəçi qismində isə Türkiyə, Səudi Ərəbistanı və Bəhreyn Silahlı Qüvvələrinin nümayəndələri iştirak edirlər. Dəniz Kuboku 2017-də 300-ə yaxın şəxsi heyətin iştirak edəcəyini vurğulayan Şahin Məmmədovun sözlərinə görə, Dəniz Kuboku 2017 yarışları 3 mərhələdə artilleriya atəşlərinin yerinə yetirilməsi, gəminin dayanıqlığı uğrunda mübarizə və xilas etmə hazırlığı və dəniz hazırlığı üzrə keçiriləcək. Mətbuat konferansında bildirilib ki, Dəniz Kuboku 2017-də Azərbaycan Hərbi Dəniz Qüvvələri G-124, G-122 gözətçi gəmiləri, Rusiya Hərbi Dəniz Donanmasının Xəzər Flotilyası, Qrad Sviyarşı Kiçik Raket, SB-45 xilas etmə yedək gəmisi, İran Hərbi Dəniz Qüvvələri, Peykan və Cövşən raket katerləri və Qazaxıstan Hərbi Dəniz Qüvvələri, Qazaxıstan və Sarı Arka raket artilleriya və Jayıq hidrografiya gəmiləri iştirak edəcək. Rusiya nümayəndə heyətinin rəhbəri 1-ci dərəcəli kapitan Sergey Ekimov qeyd edib ki, Rusiya Hərbi Dəniz Donanması Dəniz Kuboku 2017 yarışlarına tam hazırdırlar. Qazaxıstan nümayəndə heyətinin rəhbəri 1-ci dərəcəli kapitan Ermek Baygabulov və İran nümayəndə heyətinin rəhbəri 1-ci dərəcəli kapitan Seydi Mahmud Amuzer yarışların keçirilməsinə yüksək səviyyədə hazırlıq işləri görüldüyünü bildiriblər. Mətbuat konferansının sonunda jurnalistlərin sualları cavablandırılıb. Qeyd edək ki, iyulun 29-undan avqustun 12-sinədək 5 ölkə Azərbaycan, Belarus, Qazaxıstan, Çin və Rusiya ərazisində keçiriləcək beynəlxalq ordu oyunları 2017 yarışlarında Azərbaycan Silahlı Qüvvələrinin nümayəndələri də iştirak edirlər. Beynəlxalq ordu oyunları 2017 yarışlarında Azərbaycan hərbiçiləri tank biatlonu, səhra mətbəxi, snayper həddi, artilleriya atəşinin ustaları və Dəniz Kuboku 2017 yarışlarında iştirak edirlər. Jalə Bayramlı, Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.